Mən Göyçərən çaxırlı kənd sakini Baxşop Abəd Cəvanşovlu. Hörmətli cənab prezident, mən bir neçə gündür Göyçərən icra hakimətinin bütün əməkdaşlarıma zəng eləmişəm. Məlumat verirəm ki, mal mənim taxıl sahəmi batırır. Heç kim bir tədbir görülmür. Kombay verilmir bu kənddə. 1000 hektar çaxırda taxıl əkilib. Bu boyda kənddə bir dənə kombay veriblər, kəndin aşağı hissəsində taxılı biçirir. Çaxıl kəndin yuxarı hissəsində Bütün sahəm mən batırbax bu formada mallar batırdı mənim yerimdə belədir illik illik ürzğümü hörmətli cənab prezident sizdən xahiş edirəm kömək eləyin. Hörmətli cənab baş prokurordan, daxili işlər nazirinə. Cənab prezident, mən də bu taxlıyı demişdim ki, balamın bir çörəyi olsun. Baxın. Baxın görün göy çay, nə özbaşınalıqdır. Saxırı kəndin rəhbəri yoxdur. Bir həftədir bələdiyyə nümayəndəyə mən müraciət eləyirəm. Baxan yoxdur. Hörmətli cənab prezident, xahiş edirəm səsime səs verin. Mən də bu təxəllüm etmişəm ki, ruzğum olsun, bərəkətim olsun. Mərhbet elədim Allah, Cənab Prezident. Bu gün Göçərən icra hakimətinə mən yaxınlaşdım. Məni polisdən hədələdilər, hədə-qorxu gəlirlər. Mənə deyirlər, sən 10 sutka gedirib yatızoraq yığıl tərmədə. Nə səbəbdən, hörmətli Cənab Prezident, dəfələrlə deyirsiz, sözünüz çıxış edirsiniz ki, əkin biçin Sahalər boş qalmasın. Bax budur bizim əkilimiz, bitimiz. Zulm edirlər cənab prezidentimizə. Baxmırlar kəb məmurlar. İmdad istəyirəm səndən cənab prezident. Xahiş edirəm, səsime səs ver. Cənab İlham Əliyev, başa düşürəm sən. Səsime səs ver, hörmətli cənab prezident. Xahiş edirəm, bax mənim əkin sahəm battı hamısı. Məhv oldu, kombay vermirlər. Qurban olum sizə. Sənin seçicisi olaraq səndən imdad istəyirəm. Baxın, yalan deyirəm, mənə deyirlər yalanla şantaj edirsiniz. Bax bu da mənim yerim. Fax göz qabağındadım onlar.